Hamınızı salamlayıram. Bugün online mühazirədə klinik təbabətin ən mühüm, vacib, həssas sahəsi olan pediatriyada biotənzimləyici terapiya haqqında məlumat verəcəm. Adının göründüyü kimi biotənzimləyici terapiya orqanizmin mövcud regulator sistemlerinde baş veren değişiklerin tənzimləməsine yönelen ve bu tənzimləmədə orqanizmə ciddi zarar vermeyen müalicə prinsiplerini özünde əks etdirir. Uşaq orqanizmi böyüklerden təbii anatomofizioloji xüsusiyyətlerine göre, xüsusilə toksinlere həssaslığa görə, dərmanların təsirinin onlarda çoxlu dəyişiklər verdiyinə görə, əlbəttə, müalicə zamanı həmişə diqqət mərkəzində olmalıdır. Ona görə də biotənzimləyici terapiya pediatriyada perspektiv yanaşma kimi qəbul edilir. Ümumiyyətlə, klinik təbabətdə bildiyiniz kimi, hazırda standartlar, protokollar, yəni xəstəliklərin müəyyən protokollar əsasında müalicə edilməsi hazırda tələb olunur. Amma fərdi yanaşma həmişə müalicədə özün göstərir və bu müalicənin əsasını təşkil edir. Və biotənzimləyici terapiyada da fərdi yanaşma çox önəmli rol oynayır. Həmçinin dərmanlara olan əks göstərişlər mütləq nəzərə alınmalıdır. Biz uşaq orqanizminə, uşağa heç də böyüklərin kiçik bir forması kimi deyil, qeyd elədiyim kimi onların yaşına müvafiq olan anatomo-fizioloji xüsusiyyətlərin nəzərə almalıyıq müalicə zamanı. Və əlavə təsirlərin biotənzimləyici terapiyada olmaması bu məqamları şərtləndirən ən önəmli səbəblər hallardan sayılır. Ümumiyyətlə, təbabətdə, pediatriyada, xüsusilə neonatologiyada yatrogen patologiyalar son 10 illiklər geniş vüsət almışdır. Bu da dərmanların belə geniş çoxsaylı dərmanların istifadə olunması, uzun müddət istifadə olunması, müxtəlif yatrogen patologiyaların vəziyyətlərin formalaşmasına səbəb olur. Bu yatrogeniyalara təbii ki, istər diagnostik, yəni müayinə zamanı uşaq orqanizminə vurulan bəzi zədələr, terapevtik dərmanların əlavə təsirləri, və vəsair vəsair etik deontoloji. Xüsusilə ta qədimdən Hipokrat dövründən bəlli olan zərər vurma prinsipi ümumiyyətlə pediatrik təbabətdə xüsusilə pediatrik təcrübədə nəzərə alınmalıdır. Dərmanların təsiri müxtəlif istiqamətlərdə orqan və sistemlərə olan həssaslıq baxımından özünü göstərir. Alman alimi Spitzer'in belə bir deyimi, belə bir formalaşması mövcuddur ki, pediatriyada Spitzer belə deyək də yekunu qanunu kimi orqanizmdə müalicə zamanı uşaq orqanizmdə olan dəyişiklər hansı baxımdan qiymətləndirilir? Yəni burada müxtəlif aspektlər, yəni uşağı müayinə edən həkimin sayı ilə proporsional olaraq burax ağciyər xəstəliklərinin tezliyi. Yəni nə qədər həkim, neçə həkim baxıb bu xəstəliklərin rasiyyəmə tezliyi, hansı diagnozlar qoyulur və s. Xəstə nə qədər çox konsiliumlarda müzakirə olunursa, deməli bu xəstədə nə baş verdiyini hələ heç kim başa düşmür. Təbii ki, çox müayinə
yəni düzgün istiqamətlənmiş, əvvəldən düzgün istiqamətlənmiş müayinə çox önəmlidir. Yəni müayinənin aparılmasında klinik, paraklinik, yəni müxtəlif təbii ki, yəni hansı xəstəlik axtarılırsa, o istiqamətdə aparılan dərin müayinə çox önəmlidir. Yəni bu baxımdan deyilmiş belə deyək də, biraz da belə bəzəhli şəkildə deyilmiş bu ifadələrdir. Amma son anda diaqnostik, terapevtik yatrogeniya ilə özün tamamlayır bu məsələlər. Pediatriyada biotənzimləyici terapiyadan keçməmişdən öncə pediatriyanın əsası neonatologiya, onun da əsası təbii ki perinatologiyadır və perinatologiyada da hamiləlik vaxtı olan patologiyalar daha çox rast gələn tutaq ki kəskin respirator virus infeksiyaları, yanaşma. Təbii ki biz hamiləlik zamanı təyin etdiyimiz hər bir dərman döl nöqteyi nəzərdən araşdırılmalı, onun dölə edə biləcəyi zərərli təsirlər mütləq nəzərə alınmalıdır. Misal üçün ki, virus infeksiyaları zamanı, tutaq ki, Ingistol, Tramil kimi dərmanların təyini zamanı döldə hansı dəyişiklər zərər verə biləcək, hansı hallar ola bilərsə, bu məqamlar mütləq nəzərə alınmalıdır. Yəni bu təqdim elədiyim dərmanlarda misal olaraq əlavə təsirlər istisna edilir. Doğuşdan sonraki dövrdə, erkən neonatal dövrdə, tutaq ki, bətnin daxili infeksiyalaşma zamanı, təbii misal üçün, Echinacea compositum, Galium, Tramil kimi preparatların təyin olunması, antibiotikin təyin olmasından təbii ki, belə preparatların təyin olması hesab edilir ki, daha önəmlidir. Yəni, ümumi biotənzimləyici iltihab əleyhi müalicə prinsipi kimi nəzərə alınmalıdır. Klinik təbabətdə, həmçinin pediatriyada dırnaq içində soyuq dəymə hallarının rasional anti-homotoksiki terapiyası, biotənzimləyici terapiyası dedikdə biz nəyi? Yəni, soyuq dəymə halları əsasən respirator sistemin xəstəlikləri şəklində özünü göstərirlər. Yəni, burada müxtəlif orqanizmdə bu prosesin getdiyi böyük müdafiə sistemi səviyyəsində 6 fazalı cədvəldə dinamikada gedən vəziyyətləri nəzərə almaqla təbii ki, preparatlar təyin seçilməlidir. Tutaq ki, ekskresiya fazasında təbii ki, dərman təyininə elə bir bu haqda məlumat verilib və bəlkə mühazirələrdə ehtiyac yoxdur. İltihab zamanı, iltihabı reaktiv fazada tutaq ki, öskürək əlamətləri müşahidə olunursa, misal üçün tartif edilənin istifadə olunması, matrix fazası depolaşma zamanı limfamiyazotun istifadə olunması, yəni əsas seçim preparat kimi impregnasiya fazasında qalium toxuma deteksikasiyası preparatı, toxumanın drenaj preparatı olan qalium xelin istifadə olunması məqsədə uyğundur. Ən önəmlisi fazanın düzgün təyin olunması. Bazis terapiya kimi virus əleyhi preparatlar, qızdırma salıcı preparatlar və s. Yəni, ümumi respirator patologiyaların müalicəsində belə yanaşma məqsədə uyğun hesabı olunur. Tez-tez xəstələnən uşaqlar qrupu. Təbii ki, tez-tez xəstələnən uşaqlarda xəstəliklər residivlərlə, müxtəlif fəsadlarla gedir. Tez-tez uzun müddət xəstələnmə halları ilə müşahidə olunur. Bu tez-tez xəstələnmə sonradan xroniki xəstəliklərin formalaşmasına rəvac verir. Hansı xəstəliklərlə tez-tez uşaq xəstələnirsə, ona müvafiq müxtəlif şərti variantlar ayırd edilir. Birinci variant, tutaq ki, respirator infeksiya ilə gedən ödəm eləmətləri və s. müşahidə olunursa, tutaq ki, limfamiyazot, drenaj virus əleyhi Ingistoldan istifadə olunması. İkinci variant, yenə də məxsusilə qastrointestinal əlamətlərlə müşahidə olunursa, mukoza kompozitum seçim preparatı kimi, Tramil və digər, yəni korreksiya edici müalicədən istifadə olunması məqsədə uyğun hesab edilir. Klinik təbabətdə, o cümlədən pediatriyada biotənzimləyici terapiyanın iltihab
biyotənzimləyici terapiya və iltihab məsələsi həmişə önəmlidir. Həmçinin akademik təbabətdə də iltihab həmişə diqqət mərkəzində. İltihabın fəsadları, prosesin gedişi, yəni generalizasiya məsələsi, dərinliyi məsələsi, bu iltihabı prosesin tənzimləmə məsələsi həmişə önəmlidir. Özünü tənzimləmə sistemləri iltihabı prosesləri idarə edir. Bu məsələ biyotənzimləyici terapiyada diqqət mərkəzindədir, ön plandadır. Və digər mexanizmlər, tutaq ki, immun mexanizmlər, sitokinlər, interferonlar, digər hemokinlər müxtəlif, hormonların rolu iltihab prosesi zamanı. Biyotənzimləyici terapiyada regulyator proseslərin modulyasiyası həmişə öndədir. Yəni, müalicənin bu istiqamətdə qurulması təbii ki, iltihabın sorulmasına, fəsadların qarşısını, ağırlaşmaların qarşısını almasına yönəlir. Akademik təbabətdə necədir bu sistem? Təbii ki, antibiotiklər. Müxtəlif kombinasiyalı antibiotiklər, antipiretiklərin istifadə olması mən biraz öncə qeyd elədim. Yatrogeniyada ən çox rast gələn ağırlaşmalar, yatrogen patologiyalı ilə bu preparatlardan. Anti o qısa sözü birləşməsi olan preparatlar həmişə elə fəsadlar verir. Biyotənzimləyici təbabətdə əlbəttə bu regulyator modulyasiya effekti daha öndədir, diqqət mərkəzindədir. Mən iltihabı prosesdən danışdım. Uşaqlarda ən çox rast gələn respirator infeksiyalar, onun bir nümunəsi kimi kəskin bronxitlər, bronxların iltihabı, reaktiv faza mərhələsində olan iltihabı proses. Nədir? Xarakterizlər, kəskin bronxitlər bronxlardan selgi qışanın ödəmləşməsi, qalınlaşması və selgin hiperproduksiyası ilə müşahidə olunan bir klinik nazoloji vahiddir. Və yanaşmada da təbii ki, mütləq iltihab əleyhi preparatlarının istifadə olunması, öskürək əleyhi preparatlarının istifadə olunması burada misal kimi tərtib edilir, xinaseya timsalında və s. Yəni, aparıcı sindrom, aparıcı simptom hansıdırsa, ona qarşı müalicənin istiqamətlənməsi önəmlidir. Obstruktiv bronxitdə təbii ki, iri və kiçik bronxların obstruksiyası ilə gedən bronxitlər. Təbii ki, müqayisədə kəskin bronxitlərin obstruktiv bronxitdə daha belə deyək də, ətraflı əsaslandırılmış, daha möhkəm dırnaq içində deyək müalicə tədbirləri görülməlidir. Obstruksiya nədir? Çox vaxt başqa sözdə astmatik bronxit adı ilə. Bronxların obstruksiyası, yəni kəskin tənəffüs çatmamazlığına aparıb çıxaran bir vəziyyətdir. Ona görə də iri və kiçik bronxların spazmlarının götürülməsi, keçiciliyinin bərpa olunması önəmlidir. Tutaq ki, obstruktiv bronxitlərdə biyotənzimləyici terapiyada drazera preparatının istifadə olunması, sonra digər kiçik bronxların spazmlarının götürülməsinə yönəlmiş preparatların spazkuplerində istifadə edə bilərik belə hallarda. Müxtəlif ingalyasiya preparatlarının ingalyasiyası şəklində istifadə edə bilərik. Bu stil öskürək zamanı bronxalis xil preparatlarından və spastik belə spazmla müşahidə olunan öskürək zamanı tartifedrinin istifadə olunması. Yəni, müalicə prinsipinin, istiqamətinin əsasını obstruksiyanın götürülməsidir və drenajın təşkil olunması, drenajın bronx yolunun açılması çox önəmlidir. Əlbəttə, dinamikada iltihabı proses yaxşı davam edərsə, iltihab əleyhi preparatlarının da istifadə olması məqsədə uyğundur. Respirator patologiyaların pediatrik təcrübədə müqayisədə çox rast gələn formasına ki, pneumoniyalara aid edilir. Pneumoniya zaman-zaman həmişə pediatriyada aktual, vacib problemlərdən olub. Fəsadlı gedən, fəsadsız gedən hazırda pneumoniya kimi yanaşılır. Təbii ki, bu
prosesin gedişi nazoloji fonuna, premorbid fondan komorbid fondan çox asılıdır. Premorbid fonda ağırlaşması olan, yəni tutaq ki, osteopatiya, raxitik hipertrofiyası, anemiyası, mərkəz sinir sistemi zədələnməsi olan uşaqlarda pnevmoniyanın gedişi ilə bu fonlar olmayan uşaqlarda gedişi tam fərqli. Rasional reaksiyalar, pneumonia için karakterik olan rasional tək nəfəsliyi, öskürmə, xırıltılar, müxtəlif kalibirli xırıltıların olması təbii ki, fərqli olur. Və o manifestasiya, qabarı klinik manifestasiya, dedim premorbid və yanaşı gedən komorbid vəziyyətdən bilavasitə asılıdır. Həmçinin virus və bakterial pneumoniya məsələsi aid edilir. Etioloji momentdən asılı olaraq başlanması kəskin virus infeksiyası fonunda gedən pneumoniyalar və bakterial infeksiyalar zamanı inkişaf edən pneumoniyalar. Təbii ki, diagnostikası çox önəmlidir. Yəni, klinik atipik gedən pneumoniyaların diagnostikası çox önəmlidir. Tez vaxtında aşkar olması müalicənin səmərəliliyini şərtləndirən ən mühüm amillərdən biridir. Atipik pneumoniyalar, qeyd elədiyim premorbid fon, komorbid digər fon olduqda, əlbəttə, yəni bu atipik gediş xarakterikdir və müxtəlif klinik manifestasiya ilə müşahidə olunur. Müalicədə adi belə manifestasiya, klinik manifestasiya zamanı iltihaba əleyhi müalicə kimi ixnasiya kompozitum, yəni kompleks bu preparat bilirsiniz ki, çox vaxt təbii antibakterial preparat kimi də adlandırılır. Həm stafilokok, streptok əleyhi nazodların olması, virus əleyhi komponentinin olması, immun, bu 24 komponentin 21-i immun sistemi tənzimləyən, biotənzimləyici effekt verən komponentlərdən ibarətdir. Bu baxımdan əlbəttə müqayisə üçün, antibiotiklə müqayisədə hansı antibiotiklə immun sistemi tənzimləyici effekt var? Heç birində. Yəni, iltihab əleyhi müalicəni düzgün qurduqda, əlbəttə bu yanaşma çox önəmlidir. Biz pneumoniya zamanı iltihabın dərinliyi, xarakteri mütləq müəyyən edilməlidir, dəqiqləşdirilməlidir. İltihabı markerlərin səviyyəsi, seriaktiv zulal, prokasitani, digər antistreptolizinol və s. Yüksək səviyyəsi zamanı qısa, təbii ki, iltihab əleyhi antibakterial preparatlardan başlanğıc dövründə istifadə olunması çox önəmlidir. Və digər iltihab əleyhi biotənzimləyici preparatlardan belladon, komakort və drenaj terapiya. Bronxitlərlə müqayisədə təbii gördünüz, bronxitlərdə heç mən drenaj terapiyanın üzərində dayanmadım, amma pneumoniya artıq ağciyərlərdə durğunluğuyla müşahidə olunan, ödəmə meyli ilə xüsusilə keçik qan dövründə təzyiqin artması, toxum arası sahədə ödəmin yaranması ilə müşahidə olunur. Ona görə də drenaj, limfamiyozotun istifadə olunması önəmlidir. Digər variant pneumoniya, fəsadlı gediş. Təbii ki, yenə də kompozitum mukoza, sehli qişaların əlbəttə bariyer funksiyası, o bərpa regenerasiya funksiyalarını tənzimləməsi çox önəmlidir. Və pneumoniya zaman əsas patogenetik mexanizmi nədir? Toxuma hipoksiyası. Və toxuma hipoksiyasının korreksiyası üçün müxtəlif koenzim kompozitum, xüsusilə osteopatiyalar zamanı premorbid, ubiquinon kompozitum kimi preparatların istifadə olunması, inisiyasiya üsulu tədricən, yəni effekt alana qədər bu preparatların istifadə olunması çox önəmlidir. Əvvəl böyük doza. Effekt alandan sonra gün aşırı, əlbəttə nisbətən o təsiri, biotənzimləyici effekti davam etmək məqsədi ilə inisiyasiya üsulundan istifadə olması çox önəmlidir. Pneumoniya zaman ən incə əsas məqamlardan biri, suduz mübadiləsində gedən dəyişiklər, onların
korreksiyası. Yəni maye, ki mən qeyd elədim, istihkam dövründə ödəməm və alveolar araz sahədə ödəm və hipertenziya əlamətləri olduqda əlbəttə mayenin köçürülməsi, xüsusilə qusma qaytarma ilə gedən ekskoz halı və pneumoniya. Əlbəttə müalicədə çətinlik məhz bundan ibarətdir. İnfuziya terapiya vacibdir belə hallarda. Çünki aparıcı ələmə sindrom əgər ekskozdursa, onda maye köçürülməsi deməli çox yavaş sürətlə fizioloji utilizasiya mənimsəyə yaxın belə deyək də dozada infuziyanın aparılması məqsədə uyğundur. Ürək damar sisteminin disfunksiyası olan uşaqlarda bir sıra yanaşma hazırda mövcuddur. Əgər müayinə zamanı bu disfunksiyalar orqanik xarakterli deyilsə, yəni ciddi anadan gəlmə ürək qüsurlu, kombinasiya gedən ürək, digər orqan və sistemlərin qüsurları ilə gedən vəziyyətlər istisna edilirsə, banal, adi gedişli ürək damar sistemi disfunksiyası zamanı tramelin istifadə olması məqsədə uyğundur. Yəni bu preparat tərkibində olan o müxtəlif tərkibindəki olan o kombinasiyaların təsirində mikrosirkulyasiyanın bərpası, hemostaza olan təsir, hətta virus əleyhi, iltihab əleyhi təsir, keçiriciliyin, infusların keçiriciliyinin tənzimləməsi, çox, hətta arğı kəsici təsir belə tramelin belə vəziyyətlər zamanı istifadə olunmasını əsaslandırır və istifadə olunmasında ən önəmli məqam hesab olunur. Posthipoksik kardiomiyopatiyalar zamanı yenə də belə hallarda tramelin istifadə olması məqsədə uyğundur və burada əlavə olaraq kainzim kompozitumunda istifadə olunması məqsədə uyğun müalicə prinsipi hesab olunur. Təbii ki, kardiomiyopatiyalarda yanaşı vəziyyətlər, hipoksiya tək seçici olaraq ürək zədələmir ki, sinir sistemi tərəfindən olan dəyişiklər mütləq nəzərə alınmalıdır. Bu zamanda tramel, kainzim, kompozitumun istifadə olunması məqsədə uyğundur. Yəni, digər klinik manifestasiyada əlamətlər müşahidə olunursa, funksional diaqnoz müayinə ilə təsdiq olunursa, əlbəttə o məqamlar mütləq müalicədə nəzərə alınmalıdır. Pediatrik təcrübədə xüsusilə neonatal dövrdə ciddi həmişə narahatçılıq törədən məqamlar bətnin daxili yoluxma nəticəsində ürək damar sistemində gedən dəyişikliklər. Xüsusilə bu bətnin daxili infeksiyalardan ən çox mikroplazmalar, xlamidiya infeksiyaları, sitomegala virus infeksiyaları zamanı, yəni bu dəyişikliklər ürək damar sistemi, həmçinin sinir sistemi ilə müştərək gedən dəyişikliklər həmişə diqqət mərkəzində saxlanmalıdır. Yəni bazis müalicə terapiya kimi yenə də tramelin istifadə olunması, limfamiyozot koenzim kompozitumun istifadə olunması və digər əlamətlərin tutaq ki, həmçinin sinir sistemi ilə yanaşı gedirsə, apis omakort kimi preparatların istifadə olunması məqsədə uyğun yanaşma hesab olunur. Bətnin daxili infeksiya nəticəsində mərkəzi sinir sisteminin zədələnməsi əlbəttə qeyd elədiyim kimi həmişə aparıcı, önəmli, vacib məqamlardandır. Ənənəvi dezintoksikasiya edici terapiyanın aparılması məqsədə uyğundur. Yəni, intoksikasiya əksər patoloji proseslərin, xüsusilə infeksiyaların aparıcı sindromu olduğuna görə dezintoksikasiya edici terapiya. Uşaqlarda xüsusilə dezintoksikasiya edici terapiya suduz mübadiləsində gedən dəyişiklərin nəzərə korreksiyasını özündə əks etdirməlidir. Düzgün aparılmalıdır. Yəni ekskozlar aparıcı kəskin mikrosirkulyasiya pozulmaları ilə müşahidə olunur. Homeostazda gedən ciddi dəyişiklər, tənəffüs, böyrək
funksiyasının pozulması ilə müşahidə olunabilir. Ona görə də dezintoksikasiya edən edici terapiyanın əsası maye mühitinin düzgün tənzimlənməsi. Xüsusilə turşu qələvi mühitinin düzgün tənzimlənməsi çox önəmlidir. Virus əleyhi müalicədə təbii ki, yenə də həmçinin engistol drenaj preparatlarının koenzimin istifadə olunması məqsədə uyğun müalicə prinsipi hesab edilməkdədir. Pediatriyada ən vacib incə məqamlardan biri hipogalaktiyanın profilaktikasıdır. Onun profilaktikasına təsir edən zəmin yaradan faktorlar. Yəni hipogalaktiyaya keçməmişdən öncə mən onu qeyd etmək istəyərdim ki, uşaqların sağlamlığında təbii qidalanma ana südü önəmli rol oynayır. Onun əksər xəstəliklərdən müdafiəsinin belə deyək də qarşısını da alan ən önəmli müdafiəsində rol oynayan xəstəliklərin qarşısını alan önəmli faktor təbii qidalanmadır. Ona görə də hipogalaktiya bir problem kimi diqqət mərkəzində saxlanmalıdır. Hansı səbəblərdən bu baş verə bilir? Təbii ki, anaya olan müxtəlif psixi faktorlar, müxtəlif digər xəstəlik halları bu hipogalaktiyanın əmələ gəlməsinə səbəb olur. Yəni, xüsusilə son dövrü yaşadığımız bu pandemiya zamanı əlbəttə anaların psixi sistemində gedən, sinir psixi sistemində gedən dəyişiklər də hipogalaktiyanın formalaşmasına zəmin yaradan ən əsas məqamlardan psixosomatik sağlamlığın normal vəziyyəti ona görə də hipogalaktiya laktasiya prosesi üçün çox önəmlidir. Bu proses galaktogenez, laktasiya, normal laktasiya prosesi sinir, psixi, neyroendokrin bir prosesdir. Hamilə qadının bu prosesə hazırlanması çox önəmlidir. Təbii ki, doğuş prosesində bu əhəmiyyəti çox önəmlidir. Cərrahi müdaxilə, digər cərrahi müdaxilələr anada bu prosesin, bu tənzimləmə mexanizmlərinin pozulmasına şərait yaradır. Doğuşdan sonraki ilk bir saat ərzində uşağın döşə qoyulması məsələləri çox önəmlidir. Yəni bu faktorlar ananın xüsusən yuxu ritmi məsələləri çox önəmlidir. Və bu dolayı faktorlar psixosomatik sistemə, neyroendokrin sistemə təsir edən faktorlar hamiləliyin fəsadlı gedişi əlbəttə hipogalaktiyanı şərtləndirən əsas amillər kimi qəbul edir. Biz mütləq bu məsələləri müalicə zamanı nəzərə almalıyıq. Yəni maksimum çalışıb təbii qidalanmaya üstünlük verilməlidir və hipogalaktiyanın profilaktikasında hansı əsas vacib məqamlara diqqət yetirməliyik? Uşağın döşə düzgün yerləşdirilməsi məsələsi, süd vəzinin tam boşaldılması məqam bu çox önəmli məsələdir. Süd verən ananın rejimi düzgün qidalanması məsələsi. Burada bir neçə məqam önəmlidir. Sərbəst qidalanma, sərbəst rejim. Yəni xüsusi saat rejimi hazırda bu məsələyə də çox fərqli yanaşırlar. Yəni uşaq az, nisbətən az əmrisə tez-tez əməcək təbii ki. Rejimi sanki uşağın özünün müəyyən etməsi önəmlidir. Sərbəst qidalanmada bu məsələ mütləq nəzərə alınmalıdır. Ana uşaq palatasında uşağın doğuşdan sonra, yəni yerləşdirilməsi zamanı müşahidə, hansı əlamətlərin diqqət mərkəzində keçməsi bu çox önəmlidir. Yəni patoloji prosesin üzə çıxarılması, araşdırılması baxımından bu məqamlara fikir vermək çox məqsədə uyğundur. Sərbəst qidalanma gecə fasiləsi olmadan mütləq aparılmalıdır. Ananın qidasına fikir vermək, əsas duru qidaların qəbulu çox önəmlidir. Duru qidaların, hazır qidalara üstünlük verilməməlidir.
verilməməlidir də. Çünki əlavə uşaqda dəyişiklər yarada bilən kəskin qidalara əlbəttə yer verilməməlidir. Yəni bu kimi yanaşma, sadə yanaşma zaman-zaman mövcud olub, bu gün də çox önəmlidir. Də xüsusilə süd verən anada qeyd elədiyi psixoemosional sferiyə təsir elə biləcək faktorların aradan götürülməsi. Həyat yoldaşı tərəfindən, ətraf tərəfindən ananın uşağı döşlə qidalanmasını dəstəkləməsi məsələsi çox önəmlidir. Sanki bətnin daxili dövrdə ana cift döl, sonradan bu əlaqə süd vasitəsilə, ana südü vasitəsilə qidalanma zamanı davam edir. Uşağın psixi sferasının formalaşmasında çox önəmli məqamlardan biri hesab olunur. Hipoqalaktiya baş verirsə, əlbəttə onun profilaktikası müalicəsində hansı məqamlardan istifadə olunmalıdır? Fərdi kollektiv psixoterapiya məqsəd yönlü olmalıdır. Aparması məqsədə uyğundur və biotənzimləyici terapiya homotoksikoloji yanaşmada ən əsas məqamlardan biridir. Laktoziya dözümsüzlük halları immun requlyasiya olmadan laktoziya dözümsüzlük məsələsi çox mühüm məqamlardan sayılır. Və bu məsələ xüsusilə maddələr mübadiləsində müəyyən qüsurların olması zamanı çox vaxt üzə çıxır. Yəni zaman-zaman bu məsələ həmişə müxtəlif müzakirələrə səbəb olub. Hətta müxtəlif, hətta Almaniyada 10%-ə qədər laktoziya dözümsüzlük. Yəni kifayət qədər qidalanan uşaq amma öz çəkisini lazım miqdarda artırmır. Yəni laktozanın qidadan çıxarılması, istisna edilməsi məsələləri əlbəttə bu məsələnin dürüstləşməsinə, dəqiqləşməsinə rəvac verən yanaşmadan istifadə olunması. Belə hallarda mütləq digər virusların, bakteriyal infeksiyaların, ikincili infeksiyaların, parazitlərin müalicəsi dəqiqləşdirilməsi zamanı çox önəmlidir. Önəmli, yəni istisna olmalıdır bu hallar və mübadilə pozğunluğunda olan qüsurlar varsa, əlbəttə bu da müalicədə nəzərə alınmalıdır. Və bütün dediklərimin əsasında yenə də Ümumi Dünya Səhiyyə Təşkilatının ta qədimdən ana südü hər şeydən dəyərlidir, bizə bəlli olan bu deyim mütləq nəzərdə saxlanılmalıdır. Ən preventiv, profilaktik bir vasitə təbii ki, ana südüdür. Onun tərkibində olan vasitələr uşağın çox sayda hazırda istər qan patologiyalarında, hətta onkoloji patologiyalarında, sinir patologiyalarının formalaşmasının qarşısını alan ən dəyərli nemət ana südüdür. Tərkibində olan o bizim heç də həmişə əhəmiyyət verib verməməyimizdən asılı olmayaraq tərkibindəki ingredientlər ananın həyatı boyu 30 yaşı varsa o 30 il müddətində formalaşdığı o bütün komponentlər sanki uşağa ötürülür və onun mühafizəsinə istiqamətlənir. Buna görə də çalışıb bu vasitədən uşağı məhrum etməmək lazımdır. Təbii qidadan məhrum olan uşaqlarda, süni qidalanan uşaqlarda əlbəttə hansı vəziyyətlər baş verir? Müqayisə üçün təbii ki, seyirli qişaların zədələnməsi çox önəmlidir. Ən böyük trakt orqanizmdə sərt mədə bağırsaq seyirli qişasının sərtidir. Bu sərtin zədələnməsi müxtəlif xəstəliklərin inkişafına, formalaşmasına zəmin yaradır. Seyirli qişanın zədələnməsi ilə bağırsağın iltihabı xəstəlikləri önəmli rol oynayır, inkişaf edir, fəsadlaşır, ağır gedişə malik olur. Və oynaq xəstəliklərin nisbətən böyük uşaqlarda artritlərin, reumatik, seronegativ və s. artritlərin inkişafı, müxtəlif iltihabı vəziyyətlərin, hətta yanıq zaman əmələ gələn septisemiya hallarının, allergik vəziyyətlərin inkişafı, dəri xəstəliklərin, məsələn, psoriaz kimi xəstəliklərin inkişafı, əlbəttə seyirli qişanın zədələnməsini,
Təkcə mədə bağırsaq traktində deyil, digər orqan və sistemləri də sehli qişaların zədələməsini şərtləndirən ən ümdə vacib məqamlardan hesab olunur. Ən mühüm orqanizmdə var yer bir immun faktor kimi mütləq sehli qişanın tamlığının xüsusiyyətlərini nəzərə almalıyıq. Orqanizmdə ən mühüm mühafizə sistemi faktoru mikrobiota, mikroflora onun əsas xüsusiyyətləri. Ona çox vaxt biz bağırsaq mikroflorası ən mühüm orqanizmin müdafiə funksiyalarını yerinə yetirən faktorlardır. İmmun bariyerin yaradılması, immun funksiyanın aktivasiyası, həzmi prosesində iştirak, qida həzmi fermentlərinin tam həzm olunması, öd komponentlərinin sintezi, vitamin sintezi, fermentlərin sintezi məsələləri əlbəttə mikroflora'nın ümdə funksiyalarından. Mədə bağırsaq traktı motorikasının requlyasiyasında iştirak, mədə bağırsaq traktında biokimyəvi mühitin daimiliyini qorumaq. Ən önəmli bu sonda dediyim mühit onun sabitliyinin bərpası. Ona görə də həmişə belə bir deyim mövcuddur ki, bağırsaq mikrob əsas deyil, bağırsaq mühitinin sabitliyi əsasdır. O mühitin pozulması müxtəlif mikroorqanizmlərin inkişafına zəmin yaradır və orqanizmdə müxtəlif xəstəliklərin inkişafına rəvac verir. Mikrobiota bugün orqanizmdə qeyd elədiyim ən mühüm sinir sistemi ilə ikinci enteral beyin adlanır. Sinir sisteminin inkişafı üçün mikrobiotanın sintetik məhsulları önəmli rol oynayır. Transmitterlərin beyin sinir psixi inkişafın formalaşmasında mikrobiota önəmli rol oynayır. Ona görə də hazırda mikrobiotanın köçürülməsi məsələləri, xüsusilə immun defisit formalaşan sehli qişalarda ciddi patologiyalar zamanı mikrobiotanın köçürülməsi sinir patologiyalar xəstəliklərinin, sinir psixi xəstəliklərinin preventiv, qoruyucu və radikal müalicəsi səviyyəsinə çatır. Ən belə deyək də bahalı transplantat kimi mikrobiota bugün klinik təbabətdə belə deyək də çox dəbdə olan müalicə üsullarından sayılır. Bəs biz nə etməli? Təbii bu müalicəyə keçməmişdən öncə mikrobiotanın qorunması, formalaşması, təşəkkülü nədən başlayır? Və təbii bətin daxili dövrdə anaya əlavə dərmanların, taş antibakterial preparatların verilməməsi zamanı bu çox önəmlidir. Təbii doğuş bu çox önəmlidir. Mikrobiotanın kontaminasiya ananın mikroflorası uşağın mədə bağırsaq traktında o belə deyək formalaşmaya bilavasitə təsir çox önəmlidir. Buna görə də bu mühitin qorunması, mikrobiotanın qorunması, onun təşəkkülünə rəvac verilməsi orqanizmin sinir somatik, sinir psixi inkişafının formalaşmasında ən önəmli məqamlardan sayılır. Bu istiqamətdə çox sayılı hazırda tədqiqatlar aparılır və hamısı əlbəttə mikrobiotanın orqanizm üçün nə qədər önəmli rol oynadığını təsdiq edir. Mikrobiotanın pozulmasının əvvəllər dizbakterioz çox belə bəsit bir ifadələr istifadə olunurdu. Pozulmasının mikrobiotanın risk faktorları hansılardır? İdarə olunmayan faktorlar, risk faktorları. Təbii ki, irsiyyətlə əlaqəli epiteliopatiyalar, transitor postepoksik epiteliopatiyalar, epitel bağırsaq traktında epitel toxumalarının funksiyalarının pozulması, hissəvi idarə olunan risk faktorları, doğuş zamanı, doğuşdan sonra floraların pozulmasına zəmin yaradan. Və nəhayət idarə olunanlar, ən çox özümüz də antibiotik digər preparatlardan müalicə. Antibiotiklər, antipiretiklər, bu preparatların müxtəlif sulfanilamid preparatlarının istifadə olunması, təbii ki, mədə bağırsaq
traktında mikrobiyotanın formalaşmasında en ciddi xüsusilə antimikrob peptidlerin belə deyək də, müdafiə faktorlarının formalaşmasında onu çox önemli rol oynayan o müəyyən belə deyək də, sistemin zədələnməsinə şərait yaradır. Mədə bağırsaq motorikasının son anda pozulması, əlbəttə mikrobiotanın pozulmasının müxtəlif diskini bağırsaqda qəbizlik hallarının formalaşması çox önəmlidir, dözümlü. Bağırsaqda müxtəlif funksional pozulukların önəmləsi və sonradan ciddi defisit hallarının formalaşmasına zəmin yaradır. Bağırsaq mikrobiotanın pozulmasının diagnostikasında neler qeyri-müəyyən etiologiyalı uzun müddətli davam edən bağırsaq disfunksiyaları mütləq diqqətdə saxlanmalıdır. Dispeptik sindrom, bir yaşlı uşaqlarda naməlum etiologiyalı faktorların olması xüsusilə körpə uşaqlarda. İnfeksiyon xəstəliklərinin antibiotik müalicəsindən sonra dekonvalesensiya məqamları mütləq nəzərə alınmalıdır. Mədə bağırsaq patologiyasını əziyyət çəkən uşaqlarda gastroduodenitlər, kolitlər, xoraq xəstəlikləri, bulbit, müxtəlif spastik kolitlər və s. və s. və s. halların da mütləq nəzərə alınması. Xüsusilə stasiyada da hormonlarla müalicə, sitostatiklərlə müalicə, digər şua ilə uzun müddətli müalicə alan uşaqlarda əlbəttə bu floranın, bu mühitin pozulması çox ciddi əlavə təsirlərlə özünü göstərir və bu məqamlar mütləq nəzərə alınmalıdır. Müalicə metodları mikrobiotanın pozulmalarında gedən, baş verən dəyişlərin korreksiyasında nələrdən istifadə olmaz? Təbii ki, müalicəvi qidalanma mütləq nəzərə alınmalıdır. Probiotiklərin, prebiotiklərin, postbiotiklərin istifadə məsələsi mütləq, yəni aparıcı əlamətlər nəzərə alınmaqla. Bağırsaq mikrobiosenozu təşkil edən o flora spektrlərinin mütləq xarakteri nəzərə alınmalıdır probiotiklərin tətbiqi zamanı. Bağırsaq mikroflorasının, mikrobiosenozu təşkil edən florasının bərpa olması təbii ki, müalicədə diqqət mərkəzində olmalıdır. Bəzən böyük dozada istifadə olunan probiotiklərdən istifadə taktikası önəmli rol oynayır. İstifadə müddəti önəmli rol oynayır. Nəhayət, immun modulyasiya edici terapiya diqqət mərkəzində saxlanmalıdır. Təbii ki, bu faktorların, bu bağırsaq mikroflorasını təşkil edən bu hüceyrələrin, deyək də, mikroorqanizmlərin funksiyasına uyğun əlamətlər, sindromların mütləq nəzərə alınması. Ferment preparatlarının ferment defisiti təbii ki, müşahidə olunur və s. və biotənzimləyici terapiya önəmli rol oynayır. Təbii ki, müalicədə bu patologiyanın, bu vəziyyətlərin formalaşmasına zəmin yaradan risk faktorlarının nəzərə alınması çox önəmlidir. Təbii ki, risk faktoru müalicə olunmur. O prosesi, yəni o risk faktoru, zəmin yaradıcı faktorun aradan götürülməsi, yəni onun tənzimlənməsi çox önəmlidir. Yəni seyirli qişaya zərər vuran irsi mənşəli epitelipatiyalar, məsəl üçün. Biz onun irsi faktorlarını əlaqədərdirsə nə edə bilərik? Seyirli qişanın funksiyasını bərpa etməyə yönəlmiş müalicə. Tox ki, mukoza kompozitumun timsalında. Transitor posthipoksik epiteliopatiyalar zamanı mikro sirkulyasiyanın bərpası, seyirli qişanın tamlığının bərpasına yönələn preparatların seçilməsi, tox ki, travamesil, limfomiyazotun timsalında.
Doğuş zamanı, doğuştan sonra mikrobiyotanın pozulması ile müşahide olunan hallar zamanı. Hepsinin de mukoza kompozitum, simbiyolog kompozitum kimi preparatlardan istifade olması muayenede esas məqam, esas istiqamət sayılır. Ve diğer antibiyotik diğer preparatlarınla muayenenin neticesi zamanı baş veren değişikler antibiyotik terapiye zamanı olan fesadların belə deyək də aradan götür taksiki məqamların aradan götürülməsi təbii ki limfamiyazotun timsalında 10 gündən az olmayaraq drenaj terapiyanın aparılması həmçinin nux vomica mədə bağırsaq traktının drenaj preparatı kimi hesab olunan nux vomica homakordun istifadə olunması önəmlidir. Mədə bağırsaq traktı motorikasının pozulması zamanı bilyar sistemde giden değişikler mütləq nəzərə alınmalıdır. HP'nin timsalında bu xüsusilə qaraciyər daxili öd drenajının bərpası məsələləri. Həmçinin hiper mukoza kompozitim yine de spastik qəbizliklə müşahidə olunan hallarda nux vomicanın istifadə olması önemlidir. Bağırsaq mikrobiyotan pozulması zamanı biotənzimləyici terapiyada əsas prinsiplər hansılarıdır? Təbii ki, mikrobiyotanın pozulması da digər patoloji vəziyyətlər kimi orqanizmi də intoksikasiyanın təzahürünə zəmin yaradır və qaraciyərin dezintoksikasiya funksiyasının fəallaşdırılması müalicənin ən əsas prinsiplərdir. Hiperkompozitum HP-nin timsalında iltihab əleyhi immun modulyasiya terapiyanın aparılması həmçinin mukoza travminin timsalında drenaj terapiyanın aparılması limfamiyazot timsalında bağırsaq florasında normal mikrofloranın bərpa edilməsi məsələləri təbii ki mən probiotiklərin istifadə olunması timsalında həyata keçirilməlidir. Mədə bağırsaq traktı funksiyalarının pozulması müxtəlif vəziyyətlərlə müşahidə olunur. Qəbizlik halları. Əlbəttə qəbizlikdə təbii ki ilk öncə orqanik səbəblər istisna olunmalıdır. Bura megakolon, dolichosigma kimi vəziyyətlər varsa istisna olunandan sonra funksional qəbizlik əlbəttə medikamentoz terapiya cəlb edilir. Belə hallarda uşağın həddən artıq işləyici preparatlar qəbulundan yayındırmaq məsələsi çox önəmlidir. Lif, meyvə tərəfəz qida çox önəmlidir. Müalicədə qidaların düzgün seçilməsi, xüsusən meyvə tərəvəzin düzgün seçilməsi çox önəmlidir. Və biotənzimləyici preparat kimi nux vomica, komakortdan istifadə olması. Sehli qişa ilə uzun müddətli təsir nəticəsində toksinlər daha çox sorulurlar. Buna görə də dezintoksikasiya edici terapiya heparkompozitumun timsalında, kolon suist inyel timsalında və s. bu preparatların kombinasiyası əlbəttə qəbizliyin müalicəsində önəmli rol oynayır. Təbii ki, qəbizlikdə mərkəz sinir sistemi tərəfindən olan dəyişikliklər də mütləq uşaqda premorbid fon kimi nəzərə alması məqsədə uyğun hesab olunur. Digər bağırsağın funksional pozğunluğu, həm infeksiya zamanı, digər toksiki faktorlar zamanı müşahidə olunan diareyalardır. Diareyaların da ən əsas ciddi fəsad ağırlaşma
ekskozdur. Bu mütləq pediatrik təcrübədə nəzərə alınmalıdır. Yəni ekskozun formalaşmasına gətirib çıxaran diareyalar mütləq nəzərə alınmalıdır. Və diareyaların formalaşmasında müdafiə mexanizmlərin pozulması önəmli rol oynayır. Yəni bu müdafiə mexanizmləri artıq toxum olaraq da suyun utilizasiyasının belə deyək, pozulması ilə müşahidə olunur. Sehli qişalarda su mühitinin pozulması, defisiti, ekskoz, əlbəttə mineralların defisiti ilə də müşahidə olunur. Bunun üçün müayinə ətraflı aparılmalıdır. İnfeksiya amili mütləq istisna olunmalıdır və toksiki diareya gücü əsaslandırılmış dezintoksikasiyon terapiya, virus diareyası, virus əleyhi Tachy, Coxsackie, rotaviruslar, virus əleyhi müalicə, əlbəttə enterovirüslər və s. diareyanın müalicəsində önəmli rol oynayır. Ən əsas aparıcı müalicə taktikasında suduz mübadiləsinin düzgün korreksiya olunması. Çünki uşaq orqanizmində böyüklərdən fərqli olaraq strukturun əsasını orqanizmin su təşkil edir. Deməli, yaş nə qədər azdırsa ay baxımından su mübadiləsinin pozulma ehtimalı o qədər çoxdur və bu ekskozun yaranma ehtimalı o qədər çoxdur və onun bərpası o qədər əhəmiyyət daşıyır. Pediatrik təcrübədə xüsusilər neonatologiyada hiperbilirubinemiyalar önəmli rol oynayır zaman zaman. Yəni sarılıqlar, klinik olaraq sarılıqla müşahidə olunan vəziyyətlər hiperbilirubinemiyalar olduqda əlbəttə biz sarılıq 50-dən artıq xəstəliyin bir əlaməti kimi qəbul olunur. Hansı mənşəli sarılıqdır? Təbii. Sarılığın qaraciyərə qədər, qaraciyər qaraciyərdən sonra belə şərti bölümlər mövcuddur. Əsasən hemoliz zamanı baş verən hiperbilirubinemiyalar mütləq nəzərə alınmalıdır. Yəni hemoliz, yeni doğulanların hemolitik xəstəliyi alicənazoloji vahid mövcuddur. Hətta müxtəlif işçi hemolitik xəstəliklər ayrıd edilir ki, bu da müxtəlif sarılıqlarla müşahidə olunur. Yəni bu əlamət mütləq əsaslanan hansı patogenetik mexanizmin nəticəsində formalaşır. Yəni diaqnoz dəqiqləşdirilməlidir. Önəmli ən əsas məqamlardan biri budur. Və müayinə zamanı hansı fraksiyanın, bilirubinin hansı fraksiyasının yüksək olması da araşdırılmalıdır. Sərbəst və yaxud birləşmiş bilirubinin yüksək olması. Sərbəst bilirubin beynin zədələnməsində önəmli rol oynayır və ona görə də müxtəf, mütləq, yəni bu konsentrasiya, o belə deyək də, müxtəf zonanı, o zədələyici zonanı keçən konsentrasiya mütləq nəzərə alınmalıdır ki, beyində toksiki məqamların qarşısını alınması. Hiperbilirubinemik fəsad, hiperbilirubinemiya zamanı yaranan fəsadlar əsasən sinir sistemi tərəfindən, göz tərəfindən yarana bilir. Beyin sinir toxumasına bilavasitə lipid toxuması ilə zəngin olan strukturlara bilirubinin toksiki təsiri. Bilirubin intoksikasiya ilə gedən hiperbilirubinemiya zamanı təbii ki, bilirubinin konsentrasiyasının azalması müalicədə önəmli rol oynayır. Burada drenaj preparatları və ümumi dezintoksikasiya edici terapiya. Bilirubin ensefalopatiyası impregnasiya fazası üçün xarakterik bir mərhələdir. Təbii ki, burada qeyd elədiyim ödqovcu preparatlardan birlikdə toxuma drenaj preparatı, tutaq ki, qalium timsalında katalizatorların istifadə olunması və bilirubinin konsentrasiyasının azaldılmasına yönələn müalicə taktikasının seçilməsi vacib məqamlardan sayılır. Biz hiperbilirubinemiya zamanı
Elbette premorbid fonu, uşağın vəziyyətini, sinir sisteminin vəziyyətini həmişə diqqət mərkəzində saxlamalıyıq. Pediatrik təcrübədə pankreopatiyalar zamanı biotənzimləyici terapiyanın taktikası. Yəni pankreopatiyalar əlbəttə nisbətən iri yaşlı uşaqlarda müşahidə olunması mütləq qeyd olunmalıdır. Müxtəlif patoloji vəziyyətlərdə son fon vəziyyəti kimi gedən pankreopatiyalar onun biotənzimləyici terapiyası. Yəni diaqnostika çox önəmli. Yəni xüsusilə pankreas vəzinin funksional sintetik fəaliyyətini təsdiqləyən müayinələrin, analizlərin aparılması çox önəmlidir. Amilaza kimi, digər elastaza kimi, digər fermentlərin, pankreas xarakterik fermentlərin təyin olması məsələsi önəmlidir. Həmçinin qaraciyərin funksiyası belə hallarda təyin olması önəmlidir. Biotənzimləyici terapiyada daxil ki, xepil, xelidonium, nuksmomika kimi kompleks yanaşma əlbəttə bu funksional pankreopatiyanın müalicəsində. Əlbəttə burada ultrasəs müayinəsi mədaltı vəzin də gedən xüsusilə Doppler müayinəsi çox önəmlidir. Hansı vəzin və cismində, başında, quyruğunda sürət məsələləri çox önəmlidir. Yəni Dopplergrafik müayinədə və ona uyğun müalicə taktikasının seçilməsi əlbəttə əsaslandırıla bilər. Müxtəlif simptomların müalicə zamanı, simptomların müalicə fonunda evolyusiyası. Yəni ağrı sindromunun azalması önəmlidir. Dispektiv əlamətlər müalicə fonunda azalır. Kaproloji mənzərə təbii ki, normallaşır. Və qeyd elədiyim ultrasəs müayinəsinin də müayinə zamanı müşahidə olan dəyişikliklərin bərpası baş verir. Bu müayinələr də, bu əlamətlər də müalicənin səmərəliliyini göstərən əlamət kimi diqqətə saxlanılmalıdır. Pediatrik təcrübədə, uşaq təcrübəsində, praktikasında həmişə qusma, qaytarma sindromu həmişə diqqət mərkəzində saxlanılır. Hansı mənşəli qusma? Orqanik səbəblərdən və funksional mənşəli qusma təbii ki, istisna edilməlidir. Filorostenoz uşaqlarda çox rast gələn. Filorostenoz və filorospazm. Stenoz zamanı təbii ki, dərmanla müalicə məqsədə uyğun sayılmır. Yəni, o keçiriciliyin, filarik hissənin keçiriciliyin bərpası cərrahi yolla aparılır. Amma filorospazm, spazmın götürülməsi, tutaq ki, spazkopril, nuksmomika kimi preparatların timsalında. Qusma qaytarma zamanı mən bayaq da qeyd elədim. Uşaq orqanizmində suduz, uzun müddətli korreksiya olunmayan qusma, əlbəttə suduz mübadiləsinə ciddi zərər verən amillər kimi nəzərdə saxlanılmalıdır. Qusma mərkəzi mənşəli sinir sistemi tərəfindən olan dəyişiklərin o xəstəliyin müayinəsi zamanı nəzərə alınması məqsədə uyğunluq hesab olunur. Səbəbə uyğun dezintoksikasiya zamanı müşahidə olunan qusma təbii ki, dezintoksikasiya edici terapiya ilə tənzimlənməlidir. Refluks halları təbii ki, müxtəlif orqan sistemlərdə drenaj funksiyasının pozulması, mədə bağırsaq traktında refluks, ezofagit kimi halların rast gəlməsi ilə qas da bu halların diaqnostikası aparıldıqdan sonra müxtəlif yəni refluks vəziyyətlərinin biotənzimləyici terapiyasında sağ ki, gastrikumel, spaskoprel kombinasiyası həmçinin nuksvomika kimi preparatlarının, vomitus, xeyli və s. preparatlarının istifadə olunması məqsədə uyğun sayılır. Mən filorospazı qeyd elədim, spazmın götürülməsi. Təbii ki, diferensiyasiyasında biz həkimlər çox rast gəlir, üçüncü həftədən
başlayır. Yəni bu spazmların davam eləməsi və s. xarakteri xüsusiyyətlər, qusuntunun əmdiyi qidadan çox olması məsələləri və s. nəzərə alınmalıdır və müalicə fonunda da bu evolusiya geri qayıtma əlamətlərinin silinməsi müşahidə olunur. Klinik təbabətdə, pediatriyada müşahidə olunan ən önəmli manifestasiyalardan biri meteorizmi, köp. Nədir meteorizmi? Morfo-funksional əlamətlərlə müşahidə olunan klinik simptomu kompleks. Morfoloji qarın ön divarında venoz şəbəkə, gərilmələr, toksinin təsirindən damarların sanki də həddən artıq şaxələnməsi. Funksional qusma, qaytarma, taxikardiya, taxipnoi, müxtəlif funksional rahatlıq, kəskin sinir sistemində bu meteorizmin əlamətləridir. Xüsusilə intoksikasiyanın ən bariz əlaməti meteorizmidir. Onun biotənzimləyici terapiyasında təbii ki, dezintoksikasiya terapiyası, heparkompozitumu timsalında, digər drenaj preparatlarının istifadə olması, tutaq ki, nux vomica və s. və s. və meteorizm zamanı digər ferment preparatlarının bəzən istifadə olmasına önəm verilir. İntoksikasiya, dezintoksikasiya edici terapiyanın aparılması məqsədə uyğun müalicə prinsipi hesab olunur. Bağırsaq sancıları, təbii ki, ayrıca nazoloji vahid sayılmır həm meteorizmi kimi bağırsaq sancıları. Amma yəni, xüsusi belə deyək də, yanaşma tələb eləyən vəziyyətlərdir. Hansı səbəbdən nə müddətə baş verən bağırsaq sancılardır? Sancının götürüləndən sonra nə müddət davam eləyir bu rahat vəziyyət? Əlbəttə çox önəmlidir. Də spazmi götürən preparatlardan tarkes paskukrel nox vomifanın istifadə olunması, yəni digər, yəni etioloji bəllidirsə səbəb, o səbəbə qarşı aparılan müalicə məqsədə uyğun hesab olunur. Gastroenteritlərin müalicəsində, yəni qusma, qaytarma, enterit diareyanında müşahidə olunması zamanı əlbəttə nux vomica drenaj, mukoza kompozitum kimi preparatların istifadə olunması. Burada da bayaq qeyd elədiyim kimi suduz mübadiləsinin korreksiyası uşaq təzi çox önəmlidir. Və nəhayət uşaq infeksiyasından qısaca bir neçə kəlmə əsas. Yəni, səpkili infeksiyalardan tutaq qızılca infeksiyası. Yəni, diagnostikasında bu sahədə işləyən həkimlərdə elə bir çətinlik yoxdur qızılcanın. Yəni, virus əleyhi preparatların istifadə olunması, reaktiv faza əlamətləri müşahidə olunursa tutaq ki, öskürək əleyhi preparatların istifadə olunması önəmlidir. Həmçinin məxmələkdə drenaj preparatının istifadə olunması, yumuşaq gediş, amma fəsad məsələsi həmişə çox önəmlidir. İltihab əleyhi drenaj, virus əleyhi preparatların istifadə olunması. Parotit, epidemik parotit zamanı biz əlbəttə diagnostikasında bəzi xətalar, yəni xüsusilə limfadenitlərlə diferensiyasiya məsələsi, mütləq parotid infeksiya prosesdir, yəni fəsad məsələsi çox önəmlidir. Sinir sistemi tərəfindən, tutaq ki, oğlanlarda xəyaların iltihabı kimi, mədaltı bəzin iltihabı kimi fəsadlar qaçılmazdır. Mütləq bu fəsadlar nəzərə alınmalıdır. Və müalicəsində biotənzimləyici yanaşma nədən ibarətdir? Virus əleyhi preparatların istifadə olunması, tutaq ki, Engistol Gripxel timsalında. Müddət drenaj terapiya çox önəmlidir aparılması, limfa miyazotun timsalında və s. və s. yanaşma müalicə taktikasından istifadə olunur. İnfeksiyon mononukleoz də bu çox preparatın, bu prosesin diagnostikası çox önəmlidir. Limfa vəzlərində gedən dəyişiklər, dalaqda böyümə, xüsusilə limfa vəzlərinin böyüməsi çox önəmlidir. Epstein Barr virusu, yəni xarakterik olan bir klinik mənzərə.
İltihab əleyhi müalicə təbii ki, tutaq ki, belladon, homokortin timsalında drenaj terapiya önəmlidir və virus əleyhi preparatların seçilməsi, aparılması müalicədə ən məqsədə uyğun məqamlardan sayılır infeksiyon immunoglobulin. Sadə herpes, adından göründüyü kimi heç də sadə həmişə gedişə malik olmur. Uzun müddətli, hətta belə bir deyim var ki, insan ömrü qədər həmişə ondan yaşayır, o müxtəlif fəsadlarla müşahidə olunur. Yəni, istər sehli qişaları sevir, yəni bu viruslar müxtəlif, yəni manifestasiyalarına müşahidə olunur. Yəni müalicəsində əlbəttə virus əleyhi müalicə taktikası, biotənzimləyici terapiyada, yəni koenzim kompozitum kimi katalizatorların istifadə olunması. Çünki bu mübadilədə olan dəyişikliklər belə müalicənin istifadə olmasını zərur edir. Nəhayət skarlatina kimi infeksiyaların əlbəttə biotənzimləyici terapiyası çox önəmlidir. Yəni bu infeksiya zamanı əsas taktika nədən ibarət olmalıdır? Təbii diaqnoz qoyulduqdan sonra mütləq biotənzimləyici terapiya və onun yanaşması iltihab əleyhi müalicə Xinasaya kompozitum timsalında digər, yəni bu udlaq badamcıqlarında gedən dəyişiklərin müalicəsi, korreksiyası, ümumi skarlatinanın verə biləcəyi fəsadlar və s. və s. mütləq nəzərə alınmalıdır. Göyüstürək və onun müalicə taktikaları nədən ibarət olmalıdır? Yəni, iri və kiçik bronxlarda olan fəsad spazmların götürülməsi çox önəmlidir. İltihab əleyhi müalicə çox önəmlidir və spazmların götürülməsi müalicədə əsas taktika kimi qəbul olunur. Limfomiyozot, salmonellozun müalicəsində ən əsas taktika, ən əsas yanaşma təbii suduz mübadiləsinin tənzimlənməsi. Yəni onun salmonellozun xüsusilə septiki, belə deyək də, tifimorium gedişli ştamları əlbəttə mütləq müalicə fonunda nəzərə alınmalıdır. Yəni müalicədə bu taktika istifadə olması. Dərman preparatlarının doz alınması pediatrik təcrübədə çox önəmlidir. Burada mühüm məqamlar, yəni biotənzimləyici preparatların birbaşa toksiki təsir ehtimalını sıfıra endirən ehtimallar mütləq nəzərə alınmalıdır. Yəni burada dərmanın rezorpsiyası, yayılması, metabolizm, ekskresiya məsələləri, farmakodinamikada mexanizmlər, təsir xüsusiyyətlər dərmanların istifadə olmasında ən önəmli əsas məqamlardan sayılır. Dozalanma məsələsi preparatlarda əlbəttə bir dəfəlik doza, müxtəlif yaşlarda istifadə olunan dozalar, yəni 2 yaşa qədər, 2-6 yaş, 6 yaşdan yuxarı, kəskin hallarda və uzun sürən hallarda istifadə olunması, müəyyən preparatlarda dozalarda istisna məsələləri, dərmanların uşaqlardan istifadə edə biləcəyi halda olması çox önəmlidir. Yəni, dərman belə deyək də, istehsalında uşaqlar hansı vəziyyətdə dərmanı daha yaxşı qəbul edə bilmirlər, bu çox önəmli, önəmli məqamlardan sayılır. Və həmçində ampul formasında bir dəfəlik dərmanların doza məsələləri, biotənzimləyici preparatlar parenteral istifadə etmək mümkün olmadıqda içməni ampullar kimi istifadə olması çox önəmlidir. Pediatriyada nəhayət biotənzimləyici terapiya ən perspektivli yanaşma kimi qəbul olunur. Klinik effektin davamlığı, uzun müddətliyi, ekoloji təmizliyi, allopatik preparatların doza məsələləri çox önəmlidir və bu preparatların doza məsələləri, yəni əlavə təsirlər etməməsi və iqtisadi cəhətdən səmərəliyi hesab edir ki, müalicədə ən önəmli məqalələr vəziyyətlərdəndir. Nəhayət biz
uşaqların müalicəsində onun anatomofizioloji xüsusiyyətlərin mütləq nəzərə alınmalıdır. Bəli. Və diqqətinizə görə təşəkkür edirəm. Verdiyiniz sualları cavablandırmağa hazıram. Burada nə iş gəldi çıxdı belə? Burada qalır. Hə. Bu burada olur. Mən dedim bunu ki, Aslan abi nə bunu səs belə gəlir. Yox, yox, rahat olun. Bu mənim gözümə də. Salam doktor, hazırda bəzi ginekologlar sitomegalovirusu qulaqardı saxlayır. Hamiləlikdə çox da bu virusə əhəmiyyət vermir. Sizcə bu nə dərəcədə doğrudur? Təşəkkür edirəm verdiyiniz maraqlı sual üçün. Sitomegalovirus bətnin daxili infeksiyaların ən çox rast gələn hallarından, formalarındandır. Biz uşaqlarda hətta bətnin daxili infeksiya olmasına baxmayaraq, bətnin daxili dövrdə yoluxan infeksiya olmasına baxmayaraq, 8-10 daha böyük uşaqlarda bu infeksiyaların fəsadlarına rastlaşırıq. Müxtəlif, bəzən latent gedişə malik olur bu infeksiyalar. Sümük iliyi səviyyəsində gedən dəyişikliklərlə müşahidə olunurlar. Ciddi qan tərəfindən, hətta onkoloji patologiyaların formalaşmasına rəvac verən infeksiyadır. Amma təbii ki, bu infeksiyalar perinatal dövrdə, hamiləlik dövrdə mama-ginekoloqlar tərəfindən ciddi infeksiya kimi nəzərə alınmalıdır. Onların fəsadları haqqında, yəni bu çoxsaylı fəsadları haqqında günlərlə danışmaq olar, amma bir tövsiyəm mütləq bu infeksiya nəzərə alınmalıdır. 5 yaşlı uşağı müayinə edib sitomegalovirus tapırıqsa, deyir bu bətnin daxili infeksiyadan yoluxub, deyir bəli, sarlıq da vardı, beyində müayinədə kistə tapılmışdı və s. onun təzahürləridir. Yəni laqeyd bu infeksiya qalmaq olmaz. Çox danışdım dərsən. Yox, təşəkkür edirəm. Salam doktor, çox sağ olun. Uşaqlarda revmatizm müalicəsində homeopatik müalicə hansı preparatlara aparılmalıdır? Homeopatik müalicə, əlbəttə homeopatik preparatlarla müalicə, uşağın tipinin düzgün seçilməsi məqamında sırf bu işlə məşğul olan homeopatik müalicə ilə məşğul olan mütəxəssis tərəfindən aparılmalıdır. O preparatın seçilməsi də uşaqda hansı diaqnoz qoyulursa, hansı patologiya aşkar olursa ona müvafiq aparılmalıdır, təbii. Amma son biotənzimləyici terapiya, antimotoksik terapiya artıq belə deyək də tam istifadəsi və müasir hətta standartlar, protokollar səviyyəsində istifadəsi əsaslandırılmış preparatlar hesab olunur. Ona görə də daha məqsədə uyğundur ki, bu biotənzimləyici preparatlardan, antimotoksik preparatlardan məqsədə uyğun şəkildə istifadə olunsun. Başqa hələ ki, sual yoxdur. Əgər nəsə sualınız varsa, çat bölməsində yaza bilərsiniz və ya kimisi mikrofondan söyə bilər. Yəni, xanım yazır ki, sadaladığınız kəskin virus və bakteriyal mənşəli xəstəliklər zamanı homeopatik müalicə tamamilə effekt verirmi? Təbii ki, hər bir müalicədə düzgün istiqamət, düzgün əvvəldən düzgün təşkil olunmuş müalicə müəyyən effekt verər. Yəni, müalicənin səmərəliyin əsası təbii diaqnozdur. Mən hesab edirəm ki, əvvəldən diaqnoz düzgün əsaslandırılıb, müalicə düzgün seçilirsə, təbii ki, effekt verir. Həmçinin o sualın arxasında yazıb ki, yəni heç bir kimyəvi preparata ehtiyac olmur ki? Təbii, təbii, əgər deyən əsasda. Yüksək iltihabi göstəricilər marker olduqda təbii ki, biz antibiotiklə istifadə olunur. Ona ehtiyac əsaslandırırıqsa ehtiyac yoxdur. Təbii ki, o preparatlarda biz nə üçün istifadə eləməliyik? Şəhbət bəy yazıb ki, doz alınma 3 göstərər bizdə xayiş edirəm. Bəyək ki, prezentasiyada var idi doz alınmaqda da yoxsa? Varır. Qaydaq doz alınma 3. Ən axırda. Bundan öncə, biraz öncə, infeksiyadan öncə, öncə. Aha, uşaqlarda doz alınma. Amma.
Ampul formasında dermanların bir dəfəlik dozası. 3-də 1, 2 yaşa qədər aydın göstərilir 3-də 1 ampul. 2-6 yaş 2 yarım ampul. 6 yaşdan yuxarı 1 ampulu içirmək uşağı. Yəni, və bu da hesab edilir ki, düzgün müalicədir. Yəni, iynə, inyeksiya uşaq üçün həmişə böyük bir gərginlik yaradan narahat. Xüsusilə sinir sistemində müəyyən kənar çıxmalar, vəziyyətlər olduqda sinir patologiyası olan uşaqlarda dərmanla iynələrin istifadə olunması əlbəttə ciddi narahatçılıq törədir. Bu preparatların içməli ampullar şəklində istifadə olunmasına biz öz təcrübəmizdə böyük önəm veririk. Aynur xanımın mikrofonu açıq, sualını səsləndirmək istəyir. Bir deyəm. Xeylənin qoşulur. Aynur xanım, buyurun. Səfxan müəllim, çox sağ olun, maraqlı ilişkinizdə görə. Sualım reumatizm ilə bağlıdır. Bayaq başqa bir həkimdə sual verdi. Yəni biz burada bitkinin müalicəsini tamamilə götürüb tramillə bu müalicəni eləyə bilərik, yoxsa necə? Tək tramillən deyil. Təşəkkür edirəm maraqlı sualınıza görə. Bitkin nədir? Penisilin preparatıdır, düzdür mü? Bəli, bəli. Yəni söhbət burada sırf digər sanum preparatları, biotənzimləyici digər preparatlar tək tramil yoxdur. Orada elə bir göstərilmədi. Reumatizm zamanı istifadə olunan çoxsaylı preparatlar var. Hətta oynaqda gedən dəyişiklərə uyğun preparatların seçilməsinə qədər olan preparatlar var. Xüsusən Remahel, Rododandrohel, Artrot, müxtəlif preparatların kombinasiyanın seçilməsi çox önəmlidir. Yəni gediş məsələsi vacibdir. Gediş hansı mərhələdədir, bu çox önəmlidir. Yəni, tək bir preparatdan müalicə əlbəttə. O, profilaktikadır, bisilin terapiya profilaktikadır. Elə bu müalicənin biotənzimləyici terapiyanın, belə deyək də, elə mahiyyəti profilaktika demək. Mahiyyəti, yəni preventiv terapiya deməkdir. Yəni, prosesin fəsadlaşmasının qarşısını almaq deməkdir. Büyüləşmişəm, əlbəttə. Bəlbəndə. Yəni, belə başa düşdüm ki, bitkilinin ayda 21 gündən bir biz təyin edirdik profilaktik olaraq. Onu, yəni, standart, əvvəl müalicəsini demirəm, onda bilirəm o preparatların istifadəsini. Amma 21 gündən bir təyin olunan bitkilini tramillə əvəz eləmək olar. Bunu əsaslandırmalısınız, yəni o klinik göstəricilərlə yanaşı, qanda olan dəyişiklər nə səviyyədədir? O səviyyədə təbii ki, məsələn, bunu bir müqayisə üçün deyirəm. Uzun müddət qarmonal terapiya 6 ayla xronik xəstəliklər zamanı uzun təyin olunur. Bir də mühafizə edici kortikosteroidi terapiya, yəni mühafizə edici biotənzimləyici terapiya. Fəsadların qarşısı baxımından bu çox önəmlidir. Dəm qısa müddət, yəni uzun müddət istifadə etməmək baxımından dinamikaya baxmaq, qanda göstəricilərin normallaşması bu preparatlardan profilaktikanın aparılmasını daha önəmli edir. Çox sağ olun. Testis KRX olan uşaqlara limfosiyotu neçə müddət davam vermək məsləhətdir? KRX? Kəskin respirator xəstəliyi olan uşaqlarda mən bu məsələyə toxundum. Limfomiyozot ümumi drenaj prep, tək limfomiyozotu deyil, digər, yəni virus əleyhi, hansı fon, o tez-tez xəstələnməni şərtləndirən fon mütləq nəzərə alınmalıdır. Və yəni, bir dəfə təyin edin, bir üç həftə, 20 gün təyin edirik, bir fasilədən sonra təkrar da təyin edirik o müalicəni. Amma virus əleyhi preparatlarla, tutaq ki, immun sistemə müsbət təsir eləyən, immun sistemi mobilizasiya eləyən, modulyasiya edən preparatlar ki, ixnasiya ilə birlikdə istifadə olması və s. hesab edəm ki, önəmli taktikadır. Uşaqlarda antibiotikə terapiya zamanı bəzən kollegalar ya göbələk əleyhinə preparat yazırlar, bəzən də yazmırlar ki, əgər göbələk fəsad verərsə yazarıq. Ümumiyyətlə, antibiotiklə müalicə zamanı mikrobiotanı necə nəzərə almaq lazımdır? Sizin yanaşmanızı bilmək istərdim. Təşəkkür edirəm. Mən mikrobiotanı gördük üzərində çox dayandım. Ən önəmli məqam, çox ciddi məqam verdi ki, mikrobiota hazırda dəvdə olan ən mühüm bir sistemdir. Hətta
beyinle müqayisə elədim ki, enterik beyindir, onun müdafiəsi çox önəmlidir. Biz antibiotik təyin olunanda belə bir sistemin zədələnməsini mütləq nəzərə almalıyıq. Antibiotik təyin olunanda göbələk əleyhi preparatda, təbii heç o ən azı probiotiklərin, postbiotiklərin təyin olması vacib məqamlardır. Ən əsası, mən təkrar deyirəm, antibiotikin təyin olunmasına olan göstəriş əsaslanmalıdır. İltihabı markerlərin səviyyəsi mütləq nəzərə almalıdır. Bizdə də xəstə müayinəsi zamanı baxırıq. O markerlər imkan verirsə, tax ki, C-reaktiv zülal, prokalsitonun norma səviyyəsində antibiotiki nə üçün təyin eləməliyik? Öskürək var. Digər əlamətlər. Bu, yəni belə hallarda antibiotikin təyin olunması zəruriyyəti tam əsaslanmalıdır. Təbii ki, müddət təyin olunma müddəti önəmlidir. Uzun müddət təyin olunması zamanı fəsad xüsusilə sehli qişaların zədələnmə ehtimalı çoxdur və mütləq nəzərə alınmalıdır. Başqa sualımız hələ ki yoxdur. Orada vaxt qutardı. Vaxtımız da bitib, istəyirsiniz rəisamız. Hə də yordu da. Yordu sizi də. Bütün qoşulanların hamısına təşəkkür edirəm. Hesab edirəm ki, pediatriyanı sevməyən kimsə həkimlərdən, yəni istər ailədə, yaxın ətrafda, hər də olursa uşaq istər hamının diqqətini cəlb eləyir. Ona görə də hətta gözlədiyimizdən də çox olmalı idi qoşulanlar. Çünki pediatriya bizim ən həssas sahələrimizdəndir. Ən belə də əziyyətli sahələrimizdəndir və ən belə deyilir ki, sevimli sahələrimizdəndir. Bura münasibət doğum olmalıdır. Bura münasibət əsaslı olmalıdır. Bura münasibət canı dildən olmalıdır, ürəkdən olmalıdır. Yəni, hər bir müalicə, bugün uşağa təyin elədiyimiz hər bir dərman fikirləşməli ki, nə varsa öz təsirini, əks təsirini göstərə bilər. Sonra ona görə də yəni, uşaq orqanizmini qorumaq üçün mütləq onu sevmək lazımdır. Təşəkkür edirəm.